Salam, hörmətli izləyicilər. Bugünkü dərsimizin mövzusu tozcuğun formalaşmasıdır. Tozcuq çiçəyin erkəkçi hissələrində tozluqda mikrosporogenez prosesin nəticəsində formalaşırlar. Bu proses necə gedir? Artıq şəkildə görürsünüz. Demək, mikrosporogenezdə bir ana hüceyrə, yəni ki, diploid xromosom sayına sahib olan ana hüceyrə meyoz yolla birinci bölünərək 4 qız hüceyrə əmələ gətirir. Buradakı xromosomların sayı haploid olur. Artıq görürsünüz, yəni ki, N. Ana hüceyrədə 2N idi. Meyoz nəticədə, yəni reduksiyon bölünmə deyirik buna. Meyoz nəticədə bu xromosomların sayı 2 dəfə azaldı və N sayda xromosom yığımı əmələ gəldi və 4 qız hüceyrə əmələ gəlir. Və bu qız hüceyrələrin, hüceyrə nüvəsi yenidən mitoz yolla bölünərək, hər bir hüceyrədə mitoz yolla bölünərək, iki hüceyrəli tozcuq dənəsini əmələ gətirir. İki hüceyrəli tozcuq dənəsini əmələ gətirir. Bu örtülü toxumlu və çılpaq toxumlularda bu hüceyrələr dəyişir. Misal üçün, çılpaq toxumlularda artıq şəkildə görürsünüz, əmələ gəlir bu bölünmə nəticəsində vegetativ və sperm hüceyrələri, amma örtülü toxumlularda generativ və vegetativ hüceyrələr əmələ gəlir tozcuq dənəsində. Örtülü toxumlularda bu hansı proseslər gedir, bu nüvələr hansı işə yarayır? Demək, vegetativ dişiciyin ağzına düşmüş tozcuqda, artıq keçən dəfə tozlanma prosesini keçən dərsimizdə keçmişdik. Demək, burada tozcuqda olan vegetativ hüceyrə tozcuq borusunu əmələ gətirir. Generativ isə bölünərək iki erkək hüceyrəsini əmələ gətirir. Bunlar da gələcəkdə iki qat mayalanmada iştirak edir. Gələn dərsimizdə sizinlə bu barədə danışacaq. Çılpaq toxumlularda isə vegetativ və qeyd etdik sperm əmələ gəlir. Vegetativ burada həmçinin qeyd etdik tozcuq borusunu əmələ gətirir. Spermlər isə bunlarda iki qat mayalanma olmadığı üçün bir yumurta hüceyrəsini mayalandırır və proses başa çatır. Bugünkü dərsimizin mövzusu bu qədər. Gələn videomuzda görüşənədək.